Kaspi Təhsil Mərkəzi və Brend Qavqacaq Dünyası ikinci sənəti təqdim edir. Bozal səni sərtölədən saxlaram. Gəl görək, ay müştəri, qızıldandır dişləri, gəl görək. Gəl yanıma, sarıl yeridən, necə özledim seni ben. Hanımlardan qorxuram. Qorxuram attığım səhv addımlardan. Başlayıram spirgəçiliyə. Bir daha deyəm. Görmürsən, mən səhərdə getirib süpürürəm buranı. Hə, görün, bir dənə oxuyan gəlib bu süpürüyə götürüb əlini süpürərmi yeri?